institutu tərəfindən qəbilənin qızaqlı kənd ərazisində SEB Azərbaycan Koreya Mədəniyyət Mübadiləsi Assosiasiyasının dəstəyi ilə Koreyalı arxeoloqlar vasitəsilə aparılıb. Tədqiqatlar zamanı Qəbələnin Dızaqlı kənd ərazisində kurqan adlanan yerdə antik dövrə aid yeni nümunələr aşkarlanıb. Qazıntılar İlyas Babayevin rəhbərliyi ilə Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunun antik dövr şöbəsinin əməkdaşları tərəfindən aparılır. Kərəmika materialları var orada tapılanda. Onların əsasında mən deyə bilərəm ki, eramızdan əvvəl 3-cü minilin ortalarına, bəlkə də biraz da 1-ci yarısına aiddir. Hər halda 4500-5000 ilə qədər yaşı var bunun. Kurganda qazıntılar aparılan zaman keramika qablar və digər əşyalar tapılıb. Diametri 32 metr, dərinliyi isə 7 metrə yaxın olan kurqanın 4000-4500 yaşı olduğu ehtimal olunur. Qəbilə başına gəlsə, onu görək qəbilə skeletində tər qalıbsa o olacaq. Bir də onun yanında olan materiallar, yanında olan material nə olar? Orada təzəcə metal təzə çıxırdı. Çox nadir halda oxucu ola bilərdi, yaxud da xəncər qırığı ola bilərdi, bütün yaxud sonra gil qablar isə hamısında olurdu. Ancaq dövr üçün bizim üçün onların da qızıl kimi qiyməti var. Əldə olunan yeni eksponatlar arxeoloji mərkəzdə ən müasir texnologiyalarla təchiz edilmiş laboratoriyalarda bərpa olunduqdan sonra sərgidə nümayiş etdirilir. Əldə edilən bütün eksponatlar haqqında dövrə hesabatları və tapıntı kitabları nəşr olunur. Anar Nağib, İlham Əhmədov, Sərxan Məmmədov, Qəbələ. Davam edirik. Qax rayonunun kənd və qəsəbələrində yerli infrastrukturun yaxşılaşdırılması, sakinlərin mədəni istirahətinin təşkili